Ve bunun hayatımdan bir kəlmə danışdı. Bu necə dolanırmış əslində. Bir faciə olarak danışdı mənə, amma çox gülməli bir məsələ idi. Necə dolanırmış bu? Deyir, bir inəyim vardı. Rayondan elə baxırdım vinoklan zatla ki şey gələndə, Bakı maşını gələndə ötürürdüm bunu yola. İnək də deyir o qədər məni başa düşürdü. Elə özünü sürtürdü yüngül maşına. Çıxırdığında nə verər verər də. Bununla dolanırmışlar bunlar. Bir gündə biraz çox fikirləşmədən eləyib görüb ki bir cip çıxdı, qara cip. Bunu ötürüb və inəyi daldan çağıranmayıb. Gələn də 3-4 maşın cipiymiş, qarşı fason bir şey. Gəlib nə tər vurublarsa inək, inək qalxıb düşüb damın üstünə. Danışır ki, deyir, Allah deyir, qorxundan öldüm, qalmışam, deyir, kolların arasında ki, bu nə idi? Bütün hər şey zibil oldu. Bu nədir, bu nədir? Şunurlu belə qardaşlar düşdülər, əllərində rasiyayla ki. Abi, kimin zibil idi, kimin zibil idi? Deyir, kolun dalına xırda-xırda çıxdın ki, mən çox özür istəyirəm, mənim ki, deyir. Bu nə qoyruq bunu? Dedim, Allah qardaş, hər özünün üçün düzəlsin, dağılışaq da.